Salam, xəbərlərə baxırsınız. Azərbaycan Xalq Hərəkatının rəhbər üzvlərinin Masallı rayonuna səfəri zamanı xoşagəlməz insident baş verib. Belə ki, hərəkat üzvləri rayonun girişində saxlanılıblar və yumurta ateşinə məruz qalıblar. Martın 3-də Azərbaycan Xalq Hərəkatının rəhbər üzvlərinin Masallı rayonunun girişində saxlandığı bildirilir. Bu barədə hərəkatın üzvlərindən biri məlumat verib. O, keçmiş Daxili İşlər Naziri İskəndər Həmidovun da orada olduğunu bildirib. Masallı rayonunun Göytəpə kəndindən bizim arxamızca maşın düşdü. Rayonun çıxışında isə dairədə bir mülki avtomobillə qarşımızı kəsdilər. Ardınca dövlət yol polisinin avtomobili gəldi. Elə bu anda uşaqlar əllərində içi dolu yumurta olan paket yaxındakı mağazadan çıxdılar. Nəticədə yumurta atəşinə hədəf olduq. Azərbaycan Xalq Hərəkatının Lənkəran rayonunda evlərdən birində konfrans olub. Ancaq konfransın başlanmasından yarım saat sonra polis ev yiyəsi Azad Şəfiyev də daxil olmaqla ona yaxın adamı aparıb. Hadisə şahidlərinin sözlərinə görə oradakı media təmsilçilərinə də təzyiqlər olub. Saxlanılan şəxslər Azad Şəfiyev başda olmaqla artıq sərbəst buraxılıb. Ancaq bütün bu deyilənlərə hələlik Daxili İşlər Nazirliyi və başqa rəsmi qurumlardan münasibət almaq mümkün olmayıb. Xatırladaq ki, Azərbaycan Xalq Hərəkatı bu ilin yanvarında keçmiş Daxili İşlər Naziri İskəndər Həmidovun təşəbbüsü ilə yaradılıb. Quruma bir sıra siyasi partiya və fəallar qatılıblar. Azərbaycanın sərhədləri daxilində erməni icması ilə birgə yaşamağa hazırıq. Bu sözləri Dağlıq Qarabağın Azərbaycanlı icmasının rəhbəri Tural Gəncəliyev öz Twitter səhifəsində yazıb. Dağlıq Qarabağın Azərbaycanlı icmasının rəhbəri Tural Gəncəliyev Avropa Şurasının Azərbaycandakı nümayəndəliyinin rəhbəri Zoltan Harniyes ilə görüşüb. Bu barədə Tural Gəncəliyev özünün Twitter səhifəsində yazıb. Dağlıq Qarabağın Azərbaycanlı icması Azərbaycanın beynəlxalq səviyyədə tanınmış sərhədləri daxilində erməni icması ilə sülh şəraitində birgə yaşamağa hazırdır, deyə o qeyd edib. Gəncə olaylarında tutulanların valideynləri narazıdır. Bunu Gəncə olayları zamanı həbs edilənlərin bəzilərinin ailə üzvləri ilə görüşən hüquq müdafiəçisi Oqtay Gülalıyev deyib. Hüquq müdafiəçisi Oqtay Gülalıyev 2018-ci ildə baş verən Gəncə olayları zamanı həbs edilənlərin bəzilərinin ailə üzvləri görüşüb. Bu barədə hüquq müdafiəçisinin özü məlumat verib. Oqtay Gülalıyevin sözlərinə görə Gəncə olaylarında tutulanların valideynləri narazıdır. Hüquq müdafiəçisinin vurğulamasına görə həmin şəxslərlə görüşdən sonra onda belə bir fikir yaranıb ki, Azərbaycanda hüquq və insan haqları adına nə varsa dəfn ediblər. Hüquq müdafiəçisi valideynlərə istinadən bildirib ki, Gəncə işi ilə bağlı həbs edilənlərdən heç birinin lazımi şəkildə müdafiə hüququ təmin olunmuyub. Stat, onların işində bir nəfər də olsun müstəqil vəkil iştirak etməyib. Həbs olunanların bir çoxunun hansı maddələrlə ittiham olunduqlarını bilmədikləri deyilir. Hüquq müdafiəçisi daha sonra bunları əlavə edib. Gəncə Ağır Cinayətlər Məhkəməsinin hakimi işi götürüb gedir. Bakıda məhkəmə prosesi keçirir. Həbs olunanlar isə sadə, kasıb insanların övladlarıdır. Çoxu övladlarının məhkəməsində iştirak etmək üçün Bakıya gedə bilmirlər. Onlara aylarla sovqat apara bilmirlər. İnsanlar öz doğmalarının məhkəməsində iştirak edə bilmirlər. Oqtay Gülalıyevin sözlərinə görə həbs edilənlərin işkəncələrə məruz qalması ilə də bağlı iddialar var. Hərçənd, hüquq mühafizə orqanları istintaq altında və cəza çəkmə yerlərində işkəncələrin olması ilə bağlı səslənən şikayətləri qəbul etmirlər. Hüquq müdafiəçisinin bu açıqlamasına hələlik rəsmi qurumlardan ayrıca münasibət almaq mümkün olmayıb. Şikayətlənən təkcə sıravi vətəndaşlar deyilsən, demə deputatlar arasında da məmurlardan narazı olanlar var. Millət vəkili Eldar Quliyev, Hacıbalı Abutalıbovun onun yar markalarını söktürməsindən giləylənir. Satış yerlərimizi Bakı Şəhər İcra Hakimiyyətinin sabiq başçısı Hacıbalı Abutalıbov söktürdüyünə görə yar markalar təşkil edə bilmirik. Bu sözləri Milli Məclisin Aqrar Siyasət Komitəsinin sədr müavini, Azərbaycan Mərkəzi Kooperativlər İttifaqının sədri Eldar Quliyev deyib. O, Azər İttifaqın fəaliyyəti barədə çıxış edərkən sabiq meri rəhbərlik etdiyi təşkilatın yar markalarını söktürməkdə iddiam edir. Stat. Təşkilatın fəaliyyətinin davam etdirməsi vacibdir. Burada çoxsaylı parçalarımız işlə təmin olunub. Təklif olunarsa, indi də satış yarmarkalarının təşkilində iştirak edə bilərik. Satış yerlərimizi Bakı Şəhər İcra Hakimiyyətinin sabiq başçısı Hacıbalı Abutalıbov söktürdüyünə görə özümüz satış yarmarkası təşkil edə bilmirik. Prezident Administrasiyası Xarici Siyasət Məsələləri Şöbəsi müdiri Hikmət Hacıyev öz Twitter səhifəsində Sumqayıt hadisələrindən yazarkən bildirib ki, erməni Qriqoryanda bir çox sualların cavabı var.
Sumqayıt hadisələrini təşkil edən etnik erməni Qriqoryanda bir çox sualların cavabı var. Bunu Prezident Administrasiyası Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev öz Twitter səhifəsində yazıb. Stat: Biz 1988-ci il Sumqayıt hadisələrinin yalançı təbliğatının şahidi olmuşuq. Sumqayıtda cinayət törədilib, lakin onu törədənlər cəzadan yayınıblar. Qəribədir ki, Ermənistanda heç kim, hətta diaspora, Eduard Qriqoryanın yerini bilə-bilə ona suallar verməyib. Sumqayıt hadisələrini təşkil edən etnik erməni Qriqoryanda bir çox sualların cavabı var. Xatırladaq ki, keçmiş SSRİ hakimiyyəti və erməni xüsusi xidmət orqanlarının Sumqayıt şəhərində törətdiyi hadisələrdən 31 il ötür. 1988-ci il fevralın 27-sindən 28-nə keçən gecə Sumqayıt şəhərində baş vermiş ixtişaşlar nəticəsində 32 nəfər həyatını itirdi. Onlardan 26-sı erməni, 6-sı isə azərbaycanlı olub. Sumqayıt hadisələri əslində Ermənistan xüsusi xidmət orqanlarının həmin dövrdə təşkil etdiyi ssenarinin tərkib hissəsi olub. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.